Salam, necəsiz? Artıq 100 abunə çeşmişik, 100 abunə özəl videoda gəlibdir. 100 abunə olmağımda mənə dəstək olan hər kəsə təşəkkürümü bildirirəm və 100-cü abunəm olan Sinan Quliyevə də xüsusi təşəkkürümü bildirirəm. Görək 100 abunə özəl videoda nə olub? Əvvəlcə əyləncə dasına gedirəm. Əylənmək üçün və trombolini yoxlamaq üçün. Bugün əyləncə dasındayım. Deyirlər, təzə trombolin gəlib eşiyə. İçəridə kiçiklər üçün bir dənəsi var, o kiçiklər üçündür. Böyüklər üçün olan gedib yoxlayacağım görüm. 120 də işləmirdi, başqa maraqlı bir şey yoxdur. Əsas trombolini o yoxlayacaq. Trombolini yoxlayarkən başıma bunlar gəlir. Ya da bu videoda neşin anlamadınız? İndi sizə izah edeyim. Məni bağlayanda dedim ki, mənə biri bəs eləyəcək. Dedilər, hə. Ta doğrusu dedilər, uşağın biri də dedi, hə. Yaxşı. Hoppanmağa başladım. Ayan, bu yan dedilər, dayandır. Neyin, mən də xəbərim yoxdur. Dedilər ki, yox. İkisi ilə bağlanmalıymış. O uşaq da deyir ki, yox, necə görməmişəm, necə. Əb deyirim, mən dedim, nasıl dedim. O qədər təhlükəli bir yerdə elə bir ip qırılsa, ip deyil, nə deyil, jüqut dedilər, nə dedilər. Tak, dəydim betonu yüksəklikdən. Sonra isə jüqutlar bağlandı və hoppanmağa başladım, əsas. Hoppananda da neynədim? Salto vurmağa çalışdım, düz qabaq. Orada da jüqut o qədər sarındılar bir-birlərini, çaxırda dedilər, atma ta salto. Çox maraqlı idi. Çet yanına sen al, yıkılar. Sabah saltolar falan amca düştü.
Thank you.